Bugün ölkədə Çin istehsalı olan geyimlər üstünlüyü təşkil edir. Məsəmin uşaq geyimlərində zəhərli maddələrin olunduğu aşkarlanıb. Araşdırmalar onu göstərir ki, sözü gedən zəhərli maddələr sən demə uşaqların hətta ölümünə səbəb ola bilir. Belə ki, valideynlər uşaq paltarları alarkən yeni yetmələrdə ya allergiya, ya da dərilərində müxtəlif rənglərin çökməsinin şahidi olurlar. Bu geyimlərin ölkə ərazisinə daxil olması isə ən çox istehlakçılara sərf edir. Məhz bu ucuzluq valideynləri də aldadır. Ona görə ki, bu tip geyimlərin ölkəyə gətirilməsi olduğu ucuz başa gəlir. Həkimlər isə xəbərdarlıq edir ki, Çindən gətirilən uşaq geyimləri tənəffüs yolları xəstəliklərinin yaranmasına səbəb ola bilər. Onların fikrincə, uşaqlara paltar alarkən əsasən tərkibində pambıq çox olan parçalardan tikilmiş paltarlara üstünlük vermək lazımdır. Çünki sintetik mallar uşaqların sağlamlığını təhlükə altında qoyur. Bəs görəsən bunun qarşısını necə almalı? Uşaq geyimlərində problemlər var. Belə ki, xüsusən Çindən, Hindistandan, turlantılardan əmələ gələn, sənaye üçün əmələ gələn sürsat tonlantılardan hazırlanan parçalarından hazırlanmış bəzən ştamplama vasitəsilə xüsusən ayaqqabılar diğer Azərbaycan bazarında çox ucuz qiymətə satılır. Məsəl üçün, mən özüm 3 manata pendir almışam nümunə üçün. Lakin belə şeylər uşaqlar üçün əlbəttə təhlükəli ola bilər. Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynov da fikirlərində təsdiqlər ki, uşaqlarda xəstəlik əmələ gətirən amillərdən biri də satışda Çin istehsalı olan ucuz uşaq geyimləridir. Azad İstehlakçılar Birliyinin sədri deyir ki, dövlət belə bunun qarşısını almaqda acizdir. Sual doğuran məqamlardan biri də budur ki, görəsən bazarlardakı uşaq geyimlərinin keyfiyyətinə, sertifikatlaşdırılmasına nəzarət varmı? Standartlaşdırma metrologiya və patent üzrə Dövlət Komitəsinin mətbuat xidmətinin rəhbəri Fazil Talıblının bildirdiyinə görə, əgər hər hansı məhsulun təhlükəsizliyi və keyfiyyəti standartın tələbinə uyğun gəlmirsə, qanunvericiliyə əsasən o məhsulların idxalı və satışına icazə verilmir. Amma görünən də odur ki, həmin məhsullar bu gün də satışda var. Onun sözlərinə görə Azərbaycanda yüksək keyfiyyətə malik geyimlər də mövcuddur və onlar əsasən ixtisaslaşmış mağazalarda satılır. Araşdırmalara əsasən standartlara cavab verməyən məhsullar əsasən metrolarda, keçidlərdə, şəhərdə fəaliyyət göstərən bəzi bazarlarda və Qaradağ rayonunda iri topdan satış müəssisələrində rast gəlmək mümkündür. Hər halda valideynlər, uşağınızın sağlam böyüməsini istəyirsinizsə, ucuz və keyfiyyətsiz geyimlərdən vazgeçin. Necə deyərlər, ucuz ətin şorbası olmaz. Rəna Nur Məhəmməd qızı, Vizyon TV.